Yaylaqlara köç başlayır. İndi köçəri həyat tərzi sürən bütün ailələrdə bu köçə hazırlıq görülür. Əməkdaşımız Elnarə İbrahimova da belə ailələrdən olan Bayramovların qonağı olub. Ətraflı növbəti sujetdə. Qışın soyuğu geridə qaldı. Köçəri heyvandarlıqla məşğul olan insanlar yaylaqlara köç etməyə başlayırlar. Belə insanlardan olan Bayramovlar ailəsi də yol üstədi. 10 ildir ki, köçəri həyat tərzi sürən bu ailə sürüləri ilin soyuq aylarında qışlaqlara, isti vaxtlarda yaylaqlara aparırlar. Onların qışlaq kimi istifadə etdiyi yer isə yevlaq ərazisidir. 10 ilə yaxındır. Dağdan heyvanımızı elə bil oktyabr ayında gətiririk bura Aran zonasına, Yevlağa, Mincəçevir zonasına. 6 ay qalırıq burada, aprelin 5-inə, 10-una qədər, 15-inə qədər baxır ilin gəlişinə. O vaxtdan sonra heyvanımızı yığıb gedirək yenə öz yerimizə, dağlara. Zahid Bayramov deyir ki, bu ilki qış sərt keçsə də həm də bərəkətli olub. Yaylaqdan 200 baş qoyunla gələn ailənin hazırda 150 baş quzusu da var. Ailə artıq hazırlıq işlərinə başlayıb. Lazım olan əşyalar toplanıb. Evin xanımı yol tədarikü görür. O bir neçə günün azüqəsini hazırlayır. Çətin günümüz də olur. Rahatçılıq da olur, nə bilim. Ən çox çətinlik nədə olur sizdə? Köç-köçəndə belə beş qavqarraq, köç-köçürək. Rəfiqə Bayramova bu cür yaşamağın çətin olduğunu desə də, həyat yoldaşının, övladlarının yanında olmasının onun hər bir çətinliyin öhdəsindən gəlməsinə səbəb olduğunu bildirir. Şəhərin səsküylü həyatından uzaq olan ailənin 21 yaşlı kiçik oğlu Mülahid də yaşadıqları həyat tərzinin həm çətin, həm də maraqlı olduğunu deyir. Çətindir belə yolla gedib gələndə, mən biraz darıxdırıcıdır. Kətdən qıraq, cəmiyyətçindən biraz qıraq olsun. Darıxdırıcıdır, amma belə baxanda sərfəlidir, yaxşıdır. Pis işlərdən, pis əməllərdən uzaq olursan, xatadan uzaq olursan. Bir neçə gündən sonra Bayramovlar ailəsi, o cümlədən də qonşuluqda yaşayan digər ailələr Daşkəsəndə yerləşən yaylağa yola düşəcəklər. Qadınlar və uşaqlar, həmçinin ev əşyaları, yük maşınları ilə yola salınacaq. Kişilər isə kiçik və iri buynuzlu heyvanları qarşılarına salıb yaylağa gedəcəklər. Ailənin başçısı Zahid Bayramov deyir ki, təbii şəraitdən asılı olaraq mənzil başına 4-5 günə çatacaqlar. Elnar İbrahimova, Eşqin Əhmədov, Yevlax.